qayıdışımızın göstəricisi olan bax, bu tikinti işləri Ağdamda gedir. Ağdama daxil olan zaman artıq heç bir mənfi bir görüntülə rastlaşmırıq. Çünki müharibə bitib və bizim böyük qayıdışımız üçün ilk növbədə təbii ki, nədən başlamalı olduq? Yollardan. Hazırda dayandığım ərazi Ağdamın Uzundərə ərazisidir və bu yol iki tərəfli olaraq təmir olunacaq və istifadəyə veriləcək. Elə davra görən desin, nə gözəl Azərbaycan. Artıq gördünüz nə qədər böyük işlər gedir və bu sürətlə gedən iş adamı heyran eləyir. Və biz əminik ki, bax, cənab prezident təməlin qoyduğu Bərdə Ağdam yolun bu uzun dərədən keçən hissəsində o dayanmış, burada açılıb təməlin qoydu və bu yol Ağdama gedən yoldur. Bizi, nə tərdim, öz vətənimizə aparan yol. Ağdama daxil olanlar ilk olaraq elə şəhərin girəcəyində Ağdam Şəhər Meşə Parkı ilə tanış olacaqlar. Böyük bir yaşıllıq ərazisi olacaq bura. Əvvəllər də yaşıllıq ərazisi olub, ən çox da bu ərazilərdə üzüm əkilib. Erməni vəhşiləri bu üzümlükləri böyük əmək bahasına salınmış əraziləri tamamilə məhv eləmişdilər. Vaxtilə sol tərəfimizdə yerləşən ərazi də Ağdam kənd kəndidir. Onun ərazisi də tamamilə ağaçlıq, meşəlik bir ərazi idi. Köhnə Ağdama gedən yol da oradan idi. Sağ tərəfimizdə isə burada görünən kənd Ağdam kənd kəndi idi. O ərazidə demək olar ki, böyük kündür. Çox illik, bəzən hətta 100 illik ağaçlar vardı və bu baxımdan da Meşə Parkının salındığı ərazi çox uğurlu bir ərazidir. Çünki vaxtı ilə də bura olduqca münbit ərazi olduğuna görə, çox illik ağaçlar olduğuna görə də burada meşənin əmələ gəlməsi çox böyük ağlabatan. Həm də vaxtı ilə burada üzümlük salınarkən Sovet dövründə də o meşəli 100 illik ağaçlar kökündən qoparılmış və onun yerində üzümlüklər salınmışdı. Heç şübhə eləmirik ki, bir neçə müddətdən sonra burada əvvəlki Ağdamın girişində böyük bir yaşıllıq zonası olacaqdır ki, bu da adamların dincəlməsi, istirahat eləməsi, Ağdama çatarkən öz yorğunluğunu burada o meşənin sərinliklərində aradan qaldırması üçün imkan olacaqdır. Gördüyünüz plakatda hələ ki o binaların maketi var, şəkli var. Lakin 2024-cü ildə burada həmin binaların özünü görəcəksiniz. O binalarda isə Ağdam sakinləri yaşayacaq. Bu işğal dönəmində müxtəlif diyarlarda yaşayan Ağdamlıların bura inteqrasiyası, ümumiyyətlə olan yaşayış tərzinə necə təsir edəcək? Belə bir kompleksin tikilməsi çox sevindirici haldır. Artıq adamlar əvvəlki kənd tipindən fərqli olaraq şəhər kənd tipli bir yaşayış seçməli olacaqlar. Ona görə də bu həm də müasirliklə bağlı olan bir məsələdir. Təbii ki, hər bir Ağdamlı, hər bir Azərbaycanlı istərdi ki, bu evi sökülməmişdən əvvəl gəlib buraları görsün və s. Amma təbii ki, indi özümüz də şahid olduq ki, həqiqətən çox böyük çətinlik törədir, mümkün deyil. Bu baxımdan da biz bu planın tezliklə reallaşacağına böyük ümid bəsləyirik. Əziz Ağdamlılar və Ağdam şəhərinə təşrif buyuracaq qonaqlar. Az öncə təqdim etdiyim yaşayış binasının yanında da çox gözəl bir park salınır. Və bu parkda işğal zamanı ermənilər tərəfindən dağıdılmış Fərhadın heykəlinin də yenidən bərpa edilməsi nəzərdə tutulub. Ümumilikdə çox böyük bir sahəni əhatə edəcək. Parkda rahat bir şəkildə yaşayış evlərində yaşayan, binalarda yaşayan insanların istirahət etməsi nəzərdə tutulub. Ağdamın bərpası zamanı Ağdamın Cümə məscidi də təmir olunacaq. Bura Ağdamlılar üçün çox müqəddəs bir yerdir. Nigaha daxil olan şəxslər bura gələr, hər zaman nigahlarının burada qoyulmasını istəyərdilər. Ona görə də bütün Ağdamlılar elə məscidin təmir olunması münasibətilə də təbrik edirik və tezliklə inşallah ki, bura məscidin təmirdən çıxması prosesini çəkməyə gələcək. Baxam desin, nə gözəldir
Azərbaycan.